Praqada Azərbaycan və Ermənistan liderlərinin, eləcə də Fransanın dövlət başçısı və Avropa İttifaqı Şurasının prezidentinin iştirakı ilə baş tutan dörd tərəfli görüşdə prezident İlham Əliyevin qətiyyətli mövqeyi ilə Azərbaycan diplomatiyası növbəti uğura imza atdı. Görüşün yekunlarına dair bəyanatda bir sıra mühüm məsələlər öz əksini tapdı. 10 noyabr tarixli birgə bəyanatın imzalandığı vaxtdan bugünə dək Ermənistan siyasi hərbi rəhbərliyi sülh müqaviləsinin imzalanması prosesini yubatmağa çalışsa da, Praqada baş tutan dörd tərəfli görüş bütün bu cəhdlərin son nöqtəsi oldu. Görüşün yekununa dair bəyanatda da qeyd olunduğu kimi Azərbaycan və Ermənistan bir-birlərinin ərazi bütövlüyü və suverenliyini tanıdı, BMT nizamnaməsi isə bu məsələdə əsas sənəd kimi götürüldü. Bu isə mahiyyət etibarilə Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunun növbəti dəfə yüksək səviyyədə təsdiqi idi. Belə böyük bir platformada, xüsusən də onu nəzərə alaq ki, bu qərb platformasıdır, Paşinyanın mövqeyinin güclü olduğu platformadır. Ancaq orada Azərbaycan diplomatiyası düşməni məcbur elədi ki, Azərbaycanın suverenliyini, Qarabağ üzərindəki suverenliyini növbəti dəfə qəbul etsin. Qarşıdakı iki ay ərzində hadisələrin, xüsusən də sülh razılaşmasının imzalanması istiqamətli addımların daha intensiv atılacağını deməyimizə əsas verir. Bəyanatda diqqət çəkən digər bir mühüm məqamsa ilk dəfə olaraq Avropa İttifaqının mülkü missiyasının bölgədə yerləşdirilməsi məsələsinin müzakirəyə çıxarılması oldu. Amma bu dəfə də Azərbaycanın maraqları Prezident İlham Əliyev tərəfindən layiqincə qorundu və Azərbaycanın qəti mövqeyindən sonra belə razılaşdırıldı ki, Avropa İttifaqının mülkü missiyası 2 ay müddətində yalnız Ermənistan ərazisində yerləşdiriləcək. Beləliklə, Ermənistan siyasi hərbi rəhbərliyinin daha bir cəhdi, bölgəyə üçüncü qüvvələri cəlb etmək planı iflasa uğradı. Bundan öncə Ermənistan tərəfinin təkidindən, BMT və yaxud da ATƏT-in iştirakindən bir missiya olması nəzərdə tutulurdu, amma Azərbaycan tərəfi buna etiraz edir. Çünki Azərbaycan inanır ki, həm BMT, həm ATƏT Qarabağ kimi kompleks bir münaqişədən effektiv deyil, yəni vasitəsi kimi. Həmçinin Azərbaycan öz ərazisində Avropa İttifaqının hər hansı missiyasının yerləşdirilməsinə etiraz etdi, amma Ermənistanın sərhəd ərazilərində bunun missiyasının olmasına etiraz etmədi və əməkdaşlıqda maraqlı olduğunu bildirdi. Nəinki 2-ci Qarabağ müharibəsində işğalçı Ermənistana verilən dəstək və son illərdə Azərbaycana qarşı sərgilənən qərəzli mövqe, eləcə də 12-14 sentyabr təxribatının ardınca Nikol Paşinyan və Müdafiə naziri Suren Papikyanın Fransaya səfərləri, verilən açıqlamalar əslində Fransanın ənənəvi ermənipərəst siyasətindən xəbər verir. Bu aspektdən də Praqada Fransanın da iştirakı ilə keçirilən dörd tərəfli görüşdə Azərbaycan üçün müxtəlif tələ və hilələrin hazırlandığı güman etmək olardı. Amma bütün bu cəhdlər də boşa çıxdı. Artıq Avropa İttifaqının qurucu üzvlərindən biri kimi Fransada Cənubi Qafqazda dəyişən geosiyasi reallıqları qəbul etmək zorundadır və Fransa dövləti də başa düşür ki, burada yalnız pozucu element rolunda çıxış edərsə, bu bütövlükdə Cənubi Qafqazda yenidən xaos yaradar ki, bu da Avropanın enerji təhlükəsizliyinin təminə böyük zərbə vurmuş olar. Nəticə etibarilə 5 saatdan artıq davam edən və 2 hissədən ibarət olan 4 tərəfli görüşlə Azərbaycan diplomatiyası növbəti uğra imza ataraq bölgədə uzun müddətli və dayanıqlı sülhün əldə olunması istiqamətində daha bir vacib addım atdı. Ekspertlərin fikrincə rəsmi Ravansa sərhəd missiyasına razılıq verməklə öz zəif mövqeyini bir daha ortaya qoymuş oldu. Bu həm də anti-Rusiya meyllərinin gücləndiyi Ermənistan tərəfindən Rusiyaya qarşı yeni və ciddi bir addım kimi səciyyələndirilə bilər. Pərvin Muradzadə, Şəhriyar Rəhmədli, Məhəbbət Salahov, ATV Xəbər.